Salam aleykum, hər birinizi salamlayıram və sizlərə bildirmək istəyirəm ki, bu dəfəki konsertimiz may ayının 27-sində inşallah ki, Ukraynanın Xarkov şəhərində olacaq. Xarkov şəhərində keçirilən konsertimiz məkanı sözsüz ki, Xatop Opera Teatrında inşallah ki, baş tutacaq. Sizlərin hər birinizi bu konsertdə gözləyirəm. Salam aleykum, я Узер Мехтизады, ждите меня 27 мая в городе Харков, оперный театр Хатоп. Если нету, они сразу уйдут. Жизнь такая, ведь сам понимаю.